Gördüyünüz bu ərazidə yaşayırdıq. Burada bizim əvvəllər evimiz var idi. Bu suyun evi axmağına razı deyirlər. Telefon oradan qırıblar, buradan qırıblar. Özəl rəqib burayı yerim. Mənim bütün kanalizasiyanı yox evlər ki, nədir, başqa yolla əl ata bilmirlər. Yəni məcburiyyət qarşısından qalıb iyidən zaten bunu şey eləsin belə. Atam evdə yox idi, işdə idi. Anamla mən burada məhəllədə idik. Məhəllədə olduğumuz vaxtda evin qapısını gəldi kimsə sökməyə. Komissiyanın işçiləri də burada idi, icra hakimi də burada idi. Lakin mən gəldim, yaxınlaşdım ki, nə iş görürsünüz? Və anam da gəldi ki, nə məsələdir? Amma biz gəlib çatana kimi bir də gözümüzün qabağında gördük ki, ekskavator girdi evin içinə. Oradan qapı var, orada qapı idi ora. Açıq idi. Dünən sahəni təzən bağlatmışam oranı. Yəni oradan giriblər, biz istifadə edirlər ki, biz burada yox idi. Fövqədə Allahın zəng edirəm ki, açıq-açıq da deyirlər ki, bizə göstəriş veriblər ki, oraya şeyləməyin, getməyin. Məhkəmədə hakim qərar verməli idi ki, ev sökülsün, ondan sonra yalnız ev sökülə bilərdi və yaxud da mənim razılaşmam olmalı idi. Razılaşmam yoxdur, çünki daşınmaz əmlakın bütün sənədləri məndədir. Yəni, mən pulu almış olsaydım, məndə heç bir sənəd olmalı deyildi. Çünki onları notariusə təhvil verməli idim, bu icra hakimiyyətinə təhvil verməli idim. Və məhkəmənin də məndə hələ bu birinci ilkin baxış olacaq 20 iyul 2016 tarixində. Və bu sənədin gəlib çatması ondan xəbər verir ki, yəni məhkəmə prosesi hələ başlamamış, bunlar artıq yəni birbaşa olaraq həm məhkəmə obyektinə, həm mənim daşınmaz əmlakıma, həm ailəmizin yaşadığı evə əşyalar içərisində olmaq şərti ilə yəni bu cür öz başınalığı baş verdi.